Yenidən qurulan Qarabağ və Şərqi Zəngəzur. Qarabağ və Şərqi Zəngəzurda həyat yenidən canlanır. Bölgədə iqtisadi dirçəliş baş verir. Azad olunmuş ərazilərimizdə yollar çəkilir, şəhərlər bərpa edilir, müasir infrastruktur qurulur. Qurulan infrastruktur gələcəyə atılan böyük addımdır. Qarabağ və Şərqi Zəngəzurda fəaliyyət göstərən hüquqi və fiziki şəxslər üçün unikal imkanlar var. Burada fəaliyyət göstərən sahibkarlar 2023-cü ilin yanvarın 1-dən etibarən 10 il müddətinə mənfəət, əmlak, torpaq və sadələşdirilmiş vergilərdən tam azaddılar. Eyni zamanda texnika, texnoloji avadanlıqlar, eləcə də xam mal və materialların idxalına əlavə dəyər vergisi və gömrük rüsumu tətbiq olunmur. Bu, istehsalın sürətlə qurulmasına əlavə dəstək verir. Daha rahat investisiya mühiti formalaşdırmaq üçün sahibkarların bank və bank olmayan kredit təşkilatlarından əldə etdikləri kreditlərə dövlət zəmanəti və subsidiya mexanizmləri tətbiq olunur. Bu ərazilərdə investisiya layihəsi həyata keçirən sahibkarların 5 milyon manatadək 7 ilədək illik faiz dərəcəsi 15%-dək olan biznes kreditlərinin 90%-dək hissəsinə dövlət zəmanəti verilir. Bundan əlavə, kreditlərin illik faiz dərəcəsinin 10% bəndi 36 aya qədər müddətdə dövlət tərəfindən subsidiyalaşdırılır. Sahibkarlar elektron hökumət portalı və İqtisadiyyat Nazirliyinin tabeliyində Azərbaycan Biznesin İnkişafı Fondunun elektron kredit və zəmanət informasiya sistemində qeydiyyatdan keçərək mexanizmdən yararlanmaq üçün müraciət edə bilərlər. Bundan başqa, istehsal fəaliyyəti ilə məşğul olan sahibkarlara kommunal xidmətlərə görə ödədikləri vəsaitin 20% məbləğində maliyyə yardımı ödənilir. Sosial sığorta haqları subsidiyalaşdırılır. Bölgənin inkişafı üçün insan kapitalı əsas prioritetlərdəndir. İş yerləri işğaldan azad edilmiş ərazilərdə olan mütəxəssislər üçün qanunvericilikdə xüsusi güzəşt və imtiyazlar var. Bu, həm regiona qayıdışı, həm də peşəkar kadr potensialının artımını təşviq edir. İşğaldan azad edilmiş ərazilərdə müasir infrastrukturla təmin edilmiş Ağdam və Araz Vadisi İqtisadi Zonası sənaye parkları fəaliyyət göstərir. Bu parklar bölgənin sənaye mərkəzinə çevrilərək ölkə iqtisadiyyatına töhfə verirlər. Görülən geniş miqyaslı işlərin nəticəsində bugün dövlət və özəl sektorda çalışanlar, eləcə də təhsil alanlar daxil olmaqla azad olunmuş ərazilərdə 10 minlərlə insan yaşayır və fəaliyyət göstərir. Bu torpaqlar iş, istehsal və inkişaf mərkəzinə çevrilir. Bu, böyük qayıdışın real nəticəsidir. Bölgənin ünbit torpaqları, əlverişli iqlimi, zəngin təbii ehtiyatları, mühüm nəqliyyat kommunikasiya xətlərinə yaxınlığı, həmçinin mədəni irsi və tarixi abidələri, kənd təsərrüfatı, sənaye, yaşıl enerji, logistika, turizm və digər sahələrin inkişafı üçün geniş imkanlar yaradır.